Dikkat, dikkat. Yəqin ki, baba bir çox insanlar tanıyır. 24 saat keçib. Dedim, hər bir insanın səhvi olur. Səhvsiz insan yoxdur. Amma gördüm yox, bunlardan heç bir səs olaraq çıxmır. Sənin sevməyana, sənin oğlanla o kişiliyibə mən dil uzatmamışam. Amma sən gəlib qalxırsan yayına, qulaq asla gör nə deyirsən mənə. Hani mən absüzat edirsiniz, Aysan. Var söz hakkı verirsiniz. Ben absüzat ediyorum. Yok, Aşağı. Kulak as bana. Bak o sözümü de sana yetiştireceğim. Bak o sözü de sana yetiştireceğim. Bak bu şansa. Bak bu şansa. Ola bilərsən, ünlü ola bilərsən, cüssən böyük ola bilər, hörmətli ola bilərsən hansısa bir 20 dənə, 30 dənə oğlanın içində. Mən kasıb oğlanım. Bu günlərim sənə haqq qazandırmır ki, gəlib deyəsən ki, sənin ağzına belə eləyim və sənin olmayan gözünə filan şeyimi filan eləyim. Ayıb olsun sənə. Hazır ol, Xaqocan gəlir sənin kim olduğunu deməyə. Çəkməliyəm də. Bəzən deyirlər ki, olur, bizim üçün etməyiblər. Getməyəydilər. Şikəst olmayaydılar, əlil olmasınlar da, bizim üçün olmayıblar ki. Mən o 44 günlük müharibədə Gədəbəyə başkəndə gedib gəlirdim də, o başkənddəki vaxtı ikən ermənilərdə olmuşdu. Sonra da bizim ordumuz, milli ordumuz onu geri götürmüşdü. Orada mən gördüm bizim əskərlərimiz necə əziyyət çəkir, hansı vəziyyətdə, hansı şəraitdə yaşayırlar. İsti suları yoxdur, soyuq suları yoxdur. Ona görə yox ki, yoxlarıdır, varlarıdır. Amma ölkə, dövlətimiz, xalqımız müharibə şəraitində idi. Onların o nöqtə yaşadıkları nöqtə, məkan var idi, tez-tez dəyişdirilirdi. Söymək asandır, təhqir eləmək də asandır. Şeyimizi əlimizə alıb, onun anasını belə eləyərəm, onun bacısını belə eləyərəm, onun nə bilim, nəslini belə eləyərəm. Bu şeylərini, əllərini alıb söyənlər var, O söyənlərə deyirəm ki, hər biriniz o deşikdən çıxmışsınız. Hər biriniz o söyən kişilər var ha. Hər biriniz o deşikdən çıxmışsınız. Ona görə ora əgər özünə dəyər qoyursansa, orada dəyər qoymalısan, dəyər verməlisən. Bu nə deməkdir? Sənin ananı belə eləyərəm, sənin bacını belə eləyərəm, səni belə eləyərəm. Qəhrəmanın anasını söymək mi olar? Qəhrəmanın bacısını söymək mi olar? Bu qazı bəli, əsəbidirlər. Psixologiyaları tamamilə pozulub, maddi durumları aşağıdır. Baxırlar ətrafa. Baxırlar kimlərə dəyər verirlər. Kişilər var, adı kişidir. Şəxsiyyət vəsiqəsində yazılıb ki, dünyaya kişi gəlib. Orada yazılıb kişi cinsi. Amma bugün onlar nələr edir? Onlar yağbal yeyir, qara kürü yeyir, qırmızı kürü yeyir. Bu kişi də yemək istəyir də. Hansı etirazını bildirib? Nə gündədir bu kişi? Bu bizim qazimiz. Bu nə söyürsünüz? Bu nə təhqirdir? Axtarmaqdan, tapmaqdan, qayğısına qalmaqdan. Etməyin bunları. Yenə də deyirəm, o ana-bacı söyüşədən var, anı bu belə eləyərəm, bacı. Siz o qadınların, o anaların o deşigindən çıxmışsınız. Deşigindən çıxmışsınız. Utanın.